Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın Smaylovdur. Əvvəlcə anonslar. Ermənistan Silahlı Qüvvələri ordumuzun mövqelərini atəşə tutdu. Azərbaycan ordusu cavab tədbirləri gördü. Qubadlının işğaldan azad edilməsindən 2 il ötür. Vətən müharibəsinin 29-cu günü İTV Xəbərdə. Azərbaycan silahları qardaş Türkiyədə. Saha Expo 2022 sərgisində Azərbaycan milli stendlə təmsil olundu. Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağı keçirildi. İsa Həbibbəyli Akademiyanın prezidenti seçildi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Azərbaycanda elektrik enerjisi təminatının yaxşılaşdırılması ilə bağlı əlavə tədbirlərin həyata keçirilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən ölkə üzrə iri sənaye müəssisələrinin yaradılması, böyük həcmdə generasiya güclərinə yaranacaq tələbatın qarşılanmasının və ölkənin ixrac potensialının artırılmasının vacibliyini nəzərə alaraq Azərenerji Açıq Səhmdar Cəmiyyətinə Azərbaycan İstilik Elektrik Stansiyasının modernizasiyası çərçivəsində əlavə generasiya gücünün yaradılması üçün zəruri tədbirlər görmək tapşırılıb. Oktyabrın 24-ü saat 22:20-dən oktyabrın 25-i saat 01:45-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun İstisu, Zərkənd və Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun İstisu, Dəmirçidam, İstibulaq və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. 2021-ci ildə Ermənistanda istehsal edilən piyada əleyhinə minaların Azərbaycan ərazisinə ötürülməsi bir daha nümayiş etdirir ki, üç tərəfli bəyanatın 6-cı bəndinə uyğun olaraq Laçın dəhlizinin yalnız vətəndaşların, malların və nəqliyyat vasitələrinin keçidi üçün nəzərdə tutulmasına baxmayaraq, bu yoldan Ermənistan qeyri-qanuni hərbi fəaliyyətləri üçün istifadəni davam etdirir. Bu barədə Xarici İşlər Nazirliyinin yaydığı məlumatda deyilir. Qeyd olunub ki, bu həmçinin son 10 illiklər ərzində Ermənistan tərəfindən güya mina istehsalı və ixrac edilmədiyi barədə bəyanatlarının heç bir əsası olmadığını nümayiş etdirir. 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın imzalanmasından sonra əvvəlcə ümumiyyətlə mina xəritələrinin olmasını inkar edən Ermənistanın daha sonradan beynəlxalq təzyiq nəticəsində təqdim etdiyi kiçik qism mina xəritələrinin etibarlılığının yalnız 25% təşkil etdiyi məlumdur. Son mina partlayışlarının təqribən 55%-i Ermənistan tərəfindən təhvil verilən xəritələrdən kənar ərazilərdə baş verib. Qeyd edilənlər bir daha göstərir ki, Ermənistan tərəfi məqsədyönlü şəkildə Azərbaycana qarşı hərbi təhdidləri davam etdirir, Ermənistanın bu fəaliyyəti müharibə cinayətidir, beynəlxalq humanitar hüququn və Ermənistan öhdəliklərinin ciddi pozuntusudur. Bugün Qubadlının işğaldan azad edilməsindən 2 il ötür. Azərbaycan ordusu Vətən müharibəsinin 29-cu günündə Qubadlı şəhərini işğalçılardan azad edərək üç rəngli bayrağımızı həmin ərazilərdə qürurla dalğalandırıb. Qələbə müjdəli 44 günlük Vətən müharibəsinin xronikasına birgə nəzər salaq. Dövlət başçısı Fox News kanalına müsahibə verir. Bu, Ali Başkomandanın 29 gün ərzində müsahibə verdiyi 16-sı televiziya kanalı, ikisi informasiya agentliyi, ikisi qəzet olmaqla sadəcə 20-ci kütləvi informasiya vasitəsidir. Qardaş ölkə yanımızda olduğunu yenidən tribunalardan hiss etdirir. Kəskin ifadələr seçən Türkiyə lideri qələbəmizə xor baxanların gözünü oyur. İki dövlət, bir millət olduğumuz Azərbaycanın işgal altındakı topraqlarını özgürləşdirmə mücadeləsi her türlü desteği vermeye devam edeceğiz. Qubadlı istiqamətində gedən döyüşlərdə Ermənistan silahlı qüvvələrinin bölmələri hücum etməyə cəhd göstərirlər. Nəticədə isə düşmən 50 nəfərə dək canlı qüvvə itirərək geri çəkilir. Azərbaycan əskəri hərbi qəniməti ələ keçirir. Düşmən tərəfi yazır ki, Avetaranots kəndi ətrafında şiddətli döyüşlər gedir. Ermənicə ad verdikləri bu kənd Xocalının Çanaqçı kəndidir. Həsrətli olan azərbaycanlıların ürək döyüntüləri bu xəbərlə daha da sürətlənir. Ali Başkomandan hərbi müşavirədə çıxış edir və bu çıxışda işğaldan azad edilən torpaqların bir hissəsi deyəndə Kəlbəcərlə Qubadlının da adını çəkir. Biz 90-cı illərin əvvəllərində bir neçə il ərzində torpaqlarımızı itirmişik. Bugün hələ bir ay keçməyib, artıq Füzuli, Hadrut,
Cəbrayıl, Zəngilan, Kəlbəcər, Qubadlı rayonlarının bir hissəsi işğalçılardan azad edilib. Dünyanın dört bir yanında həmvətənlərimiz ordumuza dəstək aksiyaları keçirir. Bütün dünya üç rəngli bayrağa bürünüb, növbəti qələbə xəbərlərinin intizarındadır. Və budur, Azərbaycan ordusu Zəngilan, Cəbrayıl, Qubadlının bir neçə kəndini və Qubadlı şəhərini işğaldan azad etdi. 27 illik həsrətin sonuna daha bir böyük addım. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomanda, yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycan! 44 günlük vətən müharibəsində tərtərə 16133 mərmi və 21 raket düşüb ki, bu Ermənistan ordusunun yaşayış məntəqələrinə atdığı mərmilərin yarıdan çoxu deməkdir. Lakin qəhrəman tərtərdə yaşayanlar yurtlarını tərk etməyərək əskərlərimizin yanında oldular. Əməkdaşlarımızın hazırladığı süjeti izləyək. İkinci Qarabağ müharibəsində uzacağını anlayan Ermənistan dinç yaşayış məntəqələrimizi atəşə tutmağa başladı və ümumilikdə cəbhəyana ərazilərə 30 mindən çox mərmi və raket düşdü. Onların əksəriyyəti tərtərə atılırdı. 16133 mərmi və 21 raket. Yaxın tarixin 1939-2020-ci illər dövrü üçün tək Qafqaz deyil, bütün Avropada ən çox mərmi düşən yaşayış məntəqəsidir tərtər. Elə gün olub ki, rayona 2000 mərmi düşüb. Lakin yenə də qəhrəman tərtərlər yurtlarını tərk etmədilər. Tərtərlərin 44 günü zirzəmilərdə, sığınacaqlarda keçdi. Düşmənin raket və mərmilərindən 70-dən artıq rayon sakini xəsarət aldı. 20 nəfər həlak oldu. Tərtərdə yaşayan Allahverdi evlər ailəsi də müharibənin hər üzünü görüb. Ata 1-ci Qarabağ müharibəsinin, oğul isə 2-ci Qarabağ müharibəsinin iştirakçısıdır. Söhbət zamanı öyrənirik ki, babaları Mehdi kişi də 2-ci Dünya müharibəsində savaşıb. Bu ocaq Aşıq Mehdi ocağıdır. Mənim babam da 41-45-də 2-ci Dünya müharibəsi iştirakçısıdır. 92-ci ilin avqust ayının 20-sindən könüllü yox. Qanun olaraq Azərbaycan ilk hərbisi olmuşuq. Hərbiyə getmişəm. Döyüş yolum Ağdamdan başlayıb. Şahbulaqdan Füzuli qalayçılar. Sonra Ağdərə istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Top komandir vəzifəsində döyüşlər əməliyyatlarında iştirak eləmişəm. Ateşkəzin imzalanması ilə yarımçıq qalan atanın döyüş yolunu oğlu, babasının adını daşıyan Mehdi davam etdirib. Tərxis olunmağına 3 gün qalmış başlayan 44 günlük vətən müharibəsində xüsusi təyinatlı qüvvələrin tərkibində döyüşüb. Onun erməni dilini bilməsi həm özünün, həm də döyüş yoldaşlarının həyatını xilas edib. Döyüş vaxtı bizim işğaldan azad etdiyimiz şu şəhərində ermənilərin kazarması var idi. Kazarmaya daxil olduq və içəridə arama tarama etdik və arama tarama etdiyimiz zaman içəridən erməni rabitəsi aşkarladıq və həmin erməni rabitəsi işləyirdi və erməni rabitəsində onların erməni dilində bizim koordinatları verdiyini bildim. Və Mehdi kimi qəhrəman oğullar bizi 30 il əsrətində qaldığımız torpaqlara qovuşdurdu. Nə qədər ki xalqımızın döyüş ruhu var, Azərbaycanın ərazi bütövlüyü heç vaxt təhlükə altında olmayacaq. Şöhrət Eyvazov, Vüsal Quliyev, TV Xəbər, Tərtər. Azərbaycan İstanbulda Saha Expo 2022 müdafiə, aerokosmik və kosmik sənaye sərgisində təmsil olunur. Tədbirdə Azərbaycanın Müdafiə Sənayesi Naziri Mədəd Quliyevin rəhbərliyi altında nümayəndə heyəti təmsil edir. İndi platforma haqqında son məlumatları almaq üçün Türkiyə xüsusi müxbirimiz Ramin Hüseynova bağlanırıq. Ramin, salam, buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyir olsun. Bəli, 4 gün davam edəcək Saha Expo bugün öz işinə başladı və qeyd edim ki, Azərbaycan burada bəli, Müdafiə Sənayesi Naziri Mədəd Quliyev və Müdafiə Naziri Sakir Həsənovun başçılığı etdiyi nümayəndə heyəti ilə təmsil olunur və qeyd edim ki, bu sərgidə 876 şirkət təmsil olunacaq. Qeyd edim ki, sərgidə əsasən Türkiyənin yerli müdafiə sənayesini təmsil edən şirkətlər daha çox yer tutub. Bu da Türkiyənin bu sahədə son illərdə qət etdiyi yolu göstərir. Bildiyiniz kimi Azərbaycanın da Türkiyə ilə bu sahədə müdafiə sənaye sahəsində bir çox müqavilələr və anlaşmaları və razılaşmaları var. Və həmçin onu qeyd edim ki, 4 gün davam edəcək sərgidə 57 ölkədən 11 müdafiə naziri, 32 baş qərargah rəisi olmaqla ümumilikdə 268 rəsmi nümayəndə heyəti iştirak edəcək. Və az öncə qeyd etdim ki, bəli, sərgidə Türkiyənin yerli istehsalı olan hava, dəniz və piyada qoşunları üçün müxtəlif
yerli istehsal mənbəli, mənşəli, müdafiə sistemli, hücum xarakterli silahlar nümayiş etdirilir. Az öncə Azərbaycan Respublikası Müdafiə Naziri Zakir Həsənov da önündə olduğum Roketsan stendini ziyaret etdi və burada bir çox yeni silahlarla maraqlandı və daha sonra nazir verdiği açıklamada müsahibəsində qeyd etdi ki, Azərbaycan bu silahlardan bir çoxunu artıq müqavilələrini əldə edib, amma yeni müqavilələrin imzalanması istisna deyil. Həmçinin nazir müasir Azərbaycan ordusu sualına cavab vererek qeyd etdi ki, bu sahədə də böyük işlər həyata keçirilir. Təşəkkür edirik Ramin ətraflı məlumata görə. Devam edirik. Ukrayna silahlı qüvvələri Lugansk və Donetsk vilayətlərindəki 4 yaşayış məntəqəsini nəzarət altına alıb. Məlumata görə gün ərzində Rusiyanın 480 canlı qüvvəsini zərərsizləşdirilib. Ukrayna prezidenti Volodymyr Zelenski isə növbəti video müraciətində bildirib ki, Rusiya öz gücünü nə qədər çox itirsə, həm qonşuluğunda olan dövlətlər, həm də onun sərhədləri daxilindəki bütün xalqlar real azadlıq əldə edə biləcəklər. Öz növbəsində Rusiya ordusu Ukrayna silahlı qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 174 ərazini vurduğunu açıqlayıb. Bu arada Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru Rafael Grossi Rusiyanın çirkli bomba adlandırdığı iddiamları fonunda təşkilatın müfəttişlərinin və tezliklə Ukraynadakı iki nüvə obyektinə baş çəkdiyini bildirib. Müharibənin 8-ci ayında Almanya prezidenti Frank-Walter Steinmeier isə ilk dəfə Ukraynaya səfər edib. Qəzza zolağında vəziyyət yenidən gərginləşib. Fələstinin rəsmiləri bildiriblər ki, İordan çayının qərb sahilində İsrail təhlükəsizlik qüvvələri ilə toqquşmada 5 fələstinli həyatını itirib. Daha 22 nəfərin yaralandığı xəbər verilir. Məlumata görə, fələstinlilər İsrailin əməliyyatına etiraz edərək onlara daş atmağa başlayıb. Daha sonra tərəflər qarşılıqlı olaraq bir-birinə atəş açıb. İsrail ordusundan isə bildirilib ki, təhlükəsizlik qüvvələri son həftələrdə İsrail qüvvələri ilə vuruşan yerli Aslanlar adlı yuvası qrupu və partlayıcı maddələr istehsal edən sığınacaqla bağlı əməliyyat keçirib. Fransanın ilk neft emalı zavodunda tətil davam edir. İşçilər tətilin müddətini oktyabrın 27-dək uzatmağa qərara gəliblər. Zavod əməkdaşları əmək haqlarının 10% artırılmasını tələb edirlər. Qeyd edək ki, ölkədə kütləvi etirazlar sentyabrın sonlarından başlayıb. Bu isə ölkədə yanacaq qıtlığına səbəb olub. Daha sonra tətillərə digər sektorda çalışan işçilər də qoşulub. Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağı keçirilib. Nizamnaməyə uyğun olaraq seçki komissiyası yaradılıb və səs vermə keçirilib. İsa Həbib Bəyli Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti seçilib. Seçki prosesi və ümumi yığıncaqda daha nələrin müzakirə olunması barədə son məlumatları əməkdaşımız Xanlar Mehdiyev çatdıracaq. Xanlar, salam, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir, aydın. Seçki, onu qeyd eləmək istəyirəm ki, qapalı şəraitdə keçirilib və səhər saatlarından Azərbaycan mediası Elmlər Akademiyasının rəyasət heyətinin binasının qarşısındadır və qeyd eləmək istəyirəm ki, heç kəs aşağı düşüb, tam olaraq mediaya açıqlama verməyib, amma biz telefonla İsa Həbbəli ilə əlaqə saxladıq və İsa Həbbəli Milli Elmlər Akademiyasının nüfuzunun artması, eləcə də elm sahəsində inkişaf strategiyasının hazırlanacağını bizə qeyd elədi və demək olar ki, daha dolğun bir şəkildə informasiyamız yoxdur deyə hazırda biz buradayıq və inanırıq ki, yaxın bir zamanda rəsmi şəxslərdən kimsə düşüb müsahibə verəcək və yeni planlar haqqda danışacaq. Yalnız bir şey bilir ki, nizamnamə tam öz təsdiqini tapıb və cənab prezidentə təqdim olunması üçün rəyasət heyətinə tapşırılıb. Bizim hələlik çatdıracaqlarımız bu qədər idi, söz sizdədir. Təşəkkür edirik xanlar, məlumat verdiyinizə görə. 1993-cü ilin iyununda hakimiyyətə qayıdan Heydər Əliyev xilaskarlıq missiyasını yerinə yetirərək xalqımızı çətinliklərdən xilas etdi. Ulu Öndər Azərbaycanın inkişaf strategiyasını müəyyənləşdirərək ölkəmizi tərəqqi yoluna çıxardı. Bu fikirlər lirikdə Yeni Azərbaycan Partiyasının təsis edilməsinin 30-cu il dönümü münasibəti ilə keçirilən tədbirdə səsləndirilib. Qeyd olunub ki, bu siyasəti uğurla davam etdirən Prezident Ali Başkomandan İlham Əliyev 44 günlük vətən müharibəsində möhtəşəm qələbə qazanaraq tarixi ədalətin və ərazi
ərazi bütövlüyünün bərpasına nail oldu. Bununla da ölkəmiz ulu öndərin təməlini qoyduğu müstəqillik və tərəqqi yolunda əmin addımlarla irəliyərək zəfər zirvəsinə yüksəldi. Tədbirdə bir qrup fəal Yeni Azərbaycan Partiyası Lerik rayon təşkilatı tərəfindən fəxri fərmanlarla təltif edilib. Buraxılışımız burada sona çatır. Sağ olun, salamat qalın.